Selam aziz dostlar ve değerli izleyiciler. Yeni videoda her birini salamlarım. Türkiye'de baş vermiş zelzele neticesinde ümumi hayatını değişen Allah rahmet eylesin. Yaralılara şifa dileyirik. Allah cəmi dünya üzerinde baş veren bütün zelzele neticesinde dünyası değişenlere rahmet eylesin. İndi isə mən sizler için bir video çekmek istedim. Ve bu videoda sırf ingilis dilini öğrenmesiyle bağlı maraqlı bir saytı sizlere təqdim edeceğim ve hansı ki bu sayt aslında puludur ama Play Store'dan pulsuz şekilde yükləyib burada müəyyən hisselerden istifadə edə bilərsiniz. Məsələn burada müəyyən məqalədir, məsələn vurursunuz, oxuyursunuz, həmçində bunun dinləməsi də var. Daha sonra belə reklamlar gələcək, o da ki elə belə bir reklamlardır, yəni çox da belə problemli reklamlar deyil. Həmçinin burada müəyyən idiomatik ifadələr və frazalar da var ki hansı bunlardan istifadə edə bilərsiniz. Yəni ingilis dilinin inkişafında sırf söz ehtiyatı, sırf oxu inkişafında sizə kömək edə biləcək ən möhtəşəm bir proqramdır və ümid edirəm ki həqiqətən də köməyinizə çatacaq və növbəti videolarda görüşənə dək. Çox sağ olun.